Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Qanun Nəşrlər Evinin direktoru Şahbaz Xudoğuldur. Şahbaz bəy, xoş gəlmisiniz studiyamıza. Sağ olun. Şahbaz bəylə, biz Qanun Nəşriyyat Evinin başına gələnlər, son 3 gündə başına gətirilənlər haqqında danışacağıq. Şahbaz bəy, əvvəlcə hadisənin necə baş verdiyini öyrənək. Nə baş verdi? Şənbə günü saat 7 radələrində mülki və polis geyimində təqribən 15-20 nəfər qanun nəşriyyatının binasına daxil olublar. Nəşriyyat artıq getmişdi, yəni nəşriyyatın işçiləri binanı tərk etmişdilər. Amma yuxarıda başqa otaqlar, yəni başqa firmalar var ki, onların otaqlarında adamlar var idi. Və o yerlərə də daxil olublar polislər. Bildiriblər ki, bəs bizə 102-dən anonim bir 102 anonim zəng daxil olub ki, qanun nəşriyyatına bomba qoyulub. Biz onunla bağlı bura gəlmişik. Və sonradan bu işçilər bomba adını eşidən kimi dərhal binadan çıxmaq istəyiblər. Amma polislər onların çıxışına mane olublar. Və bu barədə mənə məlumat verdilər ki, bəs təcili gəlmək lazımdır. Çünki binaya bomba qoyulubdur. Mən məsələnin təfərrüatını öyrəndikcən, başa düşdüm ki, yəni bomba bu şəkildə axtarılmır. Bomba axtaran gərək dərhal binada olan adamları, evakuasiya etsin, qonşuluqda yaşayanları və s. Amma bütün bunların heç biri baş verməmişdir. Deməli, məqsəd burada başqa bir bombanın tapılmasından gedir. Ona görə də deməli, həmin gecə mən hadisə yerinə nəşriyyata qayıtmadım, uzaqdaydım və o gecə ümumiyyətlə mühafizəçidən açarlar götürülüb, gözətçidən və onun telefonu da ondan götürülübdü. Binanın açarları, yəni giriş açarları və bina bütün deyək ki, 2 gün ərzində polislərin nəzarətində olubdur. Və içəri girib yoxlanılma olmayıb bu 2 gün ərzində bomba qoyulmuş binaya? Yəni. Yox, qoyulmuş. Yəni, bəlkə giriblər təbii, amma yoxlama niyyəti ilə yox. İndi hansı niyyətlə girilib bilmirəm. Çünki biz orada olmamışıq. Açar da, əsas açar da bunlar da olub. İndi bugün deyil, bəlkə sabah oradan başqa bir şey çıxacaq, onu da bilmirəm. Və növbəti gün mən saat 2-də, daha doğrusu saat 2-yə mətbuat konferansı elan elədim düz binanın önündə və eyni zamanda onların nümayəndəsinə də bildirdim ki, biz saat 2-də mətbuat konferansı keçiririk. Sonra isə istəyirsiniz binaya axtarış keçirmək, buyurun axtarış keçirin, yəni mətbuat nümayəndələri də burada bizi bütün işçilərimizi də dəvət elədik bazar günü olmasına baxmayaraq, onlar da gəldilər. Və onlardan xəbər gəldi ki, yəni 2-yə gözləməyə gərək yoxdur, saat elə 1.30-da gəldilər, 1.30-da axtarışa başlanıldı içəridə. Bizim hər otaqda bir nümayəndə axtarışa qoşuldu. Beləliklə, 5 saat bir müddətində binada axtarış getdi. Binanın nəşriyyat hissəsindən heç nə götürülmədi, amma çox yəni ciddi cəhdlə yoxlanıldı. Bütün vərəqlərə baxıldı, masalara baxıldı, stollara baxıldı, deyək ki, dolablara baxıldı, bağlı papkalar açıldı, baxıldı, kitablar, hər şey yoxlanıldı. Sonra paralel şəkildə digər otaqlara da baxış keçirildi. Eyni zamanda mətbəyə də, mətbəyə lap birinci mərtəbədə yerləşir. Mətbəyə hissəsindən bunlar bir yarım fabrikat, amma həcmimizə böyük olan xeyli material götürüblər. Və bu material səbəb nə idi deyə, məsələn, siz bomba axtarmağa gəlmişdiniz, yazılı deyək ki, kağız məmulatları niyə aparırsınız sualı verəndə, bu təhqiqat üçün maraqlı ola bilər. Əgər maraq kəsb etməsə, faktoloji baxımından, sübut baxımından, biz bunu onda sizə geri qaytaracaq. Yəni, nəticə belə olur. Bomba tapılmaz. Amma bomba təəssüf ki, tapılmadı.
çox maraqlı məsələdir. Yəni şənbə günü saat 7-dən sonra kimisə ofisinə gəlib bura bomba qoyulması barəsində bizə xəbərdarlıq ediblər, deyirlər. Amma dərhal nə axtarışa başlanılır, nə evakuasiya olunur oradakı insanlar, nə Fövqəladə Hallar Nazirliyinin işçiləri gəlir və yaxud da ki təcili yardım maşınları gəlir. Adətən belə olmalı idi. Amma görünür ki, tamam başqa bomba axtarışını deymişlər siz dediyiniz kimi. Bu bir çox yozumlar var Şahbaz bəy. Sizin qanun nəşriyyatının başına gətirilənlərlə bağlı bir çoxları qeyd edilir ki, bu birinci hal deyil. Yəni, belə hal bundan əvvəl də bir xeyli baskılara məruz qalmışdı və bağlamaq təhlükəsi ilə üz-üzə idi qanun nəşriyyatı. Və indi də bu nəşriyyatda baş verənləri sizin, belə deyək, qardaşlarınızla, Əlifsət Bəylə və Sabri Üstəmxanlı da bunu vurğuladı ki, bu bizim ailəmiz olan bir baskıdır. Onunla əlaqələndirənlər var. Siz nə düşünürsünüz? Doğrusu, yəni, ehtimal var. Çünki, deyək ki, adətən partlayıcı maddə ilə bağlı, bomba ilə bağlı hadisə yerinə xüsusiləşmiş və bu barədə ixtisaslaşmış qruplar gedir. Yəni, burada başqa-başqa təşkilatlar, daha çox ictimai təhlükəsizlik əleyhinə olan, ictimai təhlükəsizliyi ilə mübarizə aparan qurumlar gedir. Yəni, cinayət axtarış fəaliyyəti ilə fəaliyyəti həyata keçirən qurumlar yox. Deyək ki, cinayət axtarışının bu prosesə qatılmasında bizdə şübhə yaratdı ki, niyə nazirliyin bu qolu bizim işimizə müdaxilə etmədi. Adətən bunlar bu işlə məşğul olmurlar. Birinci şübhə bu yaradır. İkinci, əlbəttə ki, mən retro yaddaşımdan keçirtdim ki, son bir ayda, iki ayda və yaxud da 6 ayda hansısa bir material bizdə çap olunubmu? Bəlkə o materialdan dolayı məlumat sızdırıla bilər və yaxud da burada hansısa bir məxfi bir məlumat gizləndə bilər, bizim bundan məlumatımız olmaz. Hər halda belə bir şey də şübhələnməyə əsas vermədi. Nədirsə, indi, amma yəni bu bizim hərəkətimizdə heç bir qanunsuz bir məqam mənə görə yoxdur. Amma onların hərəkəti həqiqətən də qanunsuz hərəkətdir. Yəni, 2 gün mülkiyyət hüququ pozulub, sonra ümumiyyətlə böyük bir mənəvi sarsıntı keçirib hər kəs. Bəli. Yalnız deyək ki, mən yox, orada işləyən insanlar, o insanlar yox, o insanların qohumları, o qohumları yox, onların övladları. Başa düşürsünüz, yəni bütün nə qədər təşviş yaranır. Bu terror özü də ki, son vaxtlar, yəni Türkiyədə baş verən terror hadisələri, bu çox üzücü bir və çox dəhşətli bir mənzərə göz önünə gəlir. Bəli, bomba, part bomba qoyulub deyəndə. Yəni, bunlar, buna görə əlbəttə ki, bunlar bu təşvişi, bu qorxunu, bu təlatümü yaratdığına görə biz bunun hüquq müstəfisində onlardan bunun cavabını alacaq əlbəttə. Yəni ki, müraciət edəcəksiniz. Əlbəttə. Yalan məlumat verimi ilə bağlı cinayətçinin qaldırılması ilə bağlı. Yalan məlumat məsələsini onlar birinci növbədə bizə təqdim etməlidirlər ki, bu anonim zəng, indi anonim zənglər yoxdur əslində. Çünki anonim zəngi heç qəbul də etmirlər. Dərhal müəyyən etmək olur. Dərhal da müəyyən etmək olur. Bunlar istəsələr bunu müəyyən edəcəklər. Və anonim zəngə görə ümumiyyətlə terror təşvişi yaratmağa görə şey var, yəni ki, yalandan terror məlumatı verməyə görə cinayət məsuliyyəti vardır. Yəni, müəyyən eləsinlər həmin şəxsi, o xəbəri verəni və onu cinayət məsuliyyətinə cəlb eləsinlər. Onda biz inana bilərik ki, deyək ki, bu sifarişli deyil, bu qərəzli deyil, bu doğrudan da alınan bir məlumata görə keçirilən bir tədbirdir. Şahbaz bəy, nəsə sizə əvvəlcədən bir məlumat var idimi, hansısa bir hissiyyat var idimi ki, belə bir hadisənin nə vaxtsa bu yaxınlarda baş verəcəyi ilə bağlı? Yox, əslində... Kimsə mesaj vermişdim və yaxud da? Yox, qanunda, yəni bununla bağlı bizdə həmişə hər ildə hansısa hadisələr baş verir. Amma bunlar, deyək ki, sadəcə elə bir ki, öyrəncəli bir xarakter alıb da. Yəni, hər zaman fövqəladə bir dəfə bir problem çıxarır, gömrük başqa bir problem çıxarır, vergi başqa bir... Yəni, hər zaman bax, bu cür maniələr olur. Mənə gəlir, bu maniyə törədilməsi sadəcə bir müstəqil quruma dözümsüzlük
məsələsidir də. Yəni bir müstəqil qurum var, ona dözə bilmirlər. Başqa necə ola bilər ki, deyək ki, Şahbaz Qudoğlu'nun şəxsində bir şey yox. Sonra mənim bir fəaliyyətimdə bir başqa bir hansısa qanuna kənar bir şey, ictimai fəaliyyətlə məşğul deyiləm, deyək, siyasi fəaliyyətlə məşğul deyiləm. Yalnız kitab nəşr edirəm. Bir də ki, ola bilər ki, kitaba bir xronoloji, bir deyək ki, bir münasibət var, pis bir münasibət var. Hı-hı. Məsələn, deyək ki, necə deyim, necə orta əsrlər dövründə necə kitabları, kitab çapı istehsal edən, deyək ki, avadanlıqları məhv edirdilərsə, bəlkə indi kitaba da xüsusi belə bir sanki bir irqi düşmənçiliyi vardı. Bəlkə ondan qaynaqlana bilər. Başqa nə səbəb ola bilər ki, yəni bir nəşriyyat böyük bir dövlət üçün hansı təhlükə mənbəyi ola bilər ki? Hı-hı. Yəni mən əsaslı bir səbəb tapmıram doğrusu. Real hərəkatı bugün bəyanat yayıb ki, orada İlqar Məmmədovun sifarişini, belə deyək, onun ad günü ilə bağlı keçiriləcək tədbirlərdə fleyerlərin hazırlanması və onlar götürülüb. Və bu qanun nəşriyyatına olan baskılar da məhz bununla bağlıdır. Nə düşünürsünüz? Flyerlər olub, belə bir bəyanat var. Mən də sonra demək, nəşriyyatda bu onların götürülməsində, yəni iştirak edən mətbə işçiləri ilə də əlaqə saxladım. Dedilər, götürülənlər içərisində o da onun da olması ola bilər, yəni. Amma bu İlqar Məmmədov bu, yəni deyək ki, bu hər hansı bir deyək ki, seçki bir marafonu yox. Ondan sonra bir şey yox. İlqar Məmmədov ilə bağlı hər gün qəzetlərdə onun plakatı çıxır, onunla bağlı yazılar gedir. Onun əvvəllər onun namizədliyi dövründə hazırlanmış roliklərdən hansısa bir çıxarışlar gedir filan. O ümumiyyətlə şey belə bir təhlükə mənbəyi deyil ki, yəni İlqar Məmmədov da Azərbaycan vətəndaşıdır və onunla bağlı əlbəttə ki, mən yenə deyirəm, burada bir çağırış elementi olmuş olsaydı, sonra da mən onun mətnini dedim ki, baxın görün orada hansı. Burada çağırış bir elementi olan bir şey olmuş olsaydı, deyərdim, hə burada yəni nəsə təhlükəli bir məqam ola bilər. Sadəcə İlqar Məmmədovun ad günüdür, onun ad gününə onun ailəsi, dostları nəsə bir şey hədiyyə etmək istəyir. Bu niyə təhlükəli olmalıdır ki, yəni özümüzdən, yəni hətta bəlkə başqa cür məlumat veriblər, amma gəlib nəticədə bunu görüblər. Orada təhlükəli hansı məqam ola bilər ki? İndi mətbə, İlqar Məmmədov sosial şəbəkələrdə kifayət qədər aktiv olan onun çevrəsi var. Onlar onsuz da Facebook səhifələrində, digər sosial mediyadan aktiv iştirak edirlər, dedikləri sözü deyirlər. Bu, deyək ki, balaca bir kağız parçası nə qədər təhlükəli ola bilər ki? Niyə bununla qorxur? Və bu nə qədər çap olunub yayılə bilər ki? Deyək ki, 9 milyonluq ölkədə ki, bu ictimai fikrə özü heç bir çağırış mətni olmadan hansısa bir məsələ ilə bağlı ictimai fikri dəyişə bilsin. Yəni, bu da inandırıcı görünmür mənə. Bütün versiyaları demək olar ki, səsləndirdik və son versiyalardan biri yenə də monopoliyanın üstündə dayanmalı oluruq və mən bayaq da hansısa mesaj almışdınızmı sualını naxtan vermədim. Çünki adətən Azərbaycanda hansısa bir oliqarxın bir biznesi yarandıqda digərlərini sıradan çıxarmağa hazırlaşırlar. Mən onu nəzərdə tutub deyirdim. Bəlkə sizə artıq çəkil get, yeni bir nəşriyyat gəlir deyə belə bir söhbət varmı? Ümumiyyətlə, bizim əvvəl vergilər gələndən 9 gün əvvəl, vergilər bizə, daha doğrusu 9 gün, vergilər birində gəlmişdi. Səhv eləmirəmsə, oktyabrın 2013-cü ilin, oktyabrın birində gəlmişdilər. Və oktyabrın 9-unda bizə təklif gəlmişdi ki, ümumiyyətlə siz bu işi dayandırın, bu işinə məşğul olma. İndi də mən bu versiyada mənim ağlıma gəldi bomba söhbəti gələndə. Çünki artıq yəni yeni nəşriyyatlar var və bu nəşriyyatlar hansısa monopolist bir qüvvənin deyək ki, əlinin altında olan mətbə də var, nəşriyyat da var. Onların mətbə fəaliyyəti də göz qabağındadır. Deyək ki, bütün dərslikləri yəni bunlar çap edirlər. Sonra indi ədəbiyyat sahəsinə də müdaxilə edirlər. Bilirsiniz, həddindən artıq
Güclü gərək öz gücünü nümayiş elətdirməsin də. Bu biraz düzgün deyil. İndi səlahiyyət vəzifə varsa, basıb hamını belə şey etmək olmaz. Onda belə çıxır ki, Məhəmməd Əli gərək qabağına çıxan hər kəsə bir yumruq vuraydı. Yəni bu nə deməkdir? Sənin indi böyük imkanların var, indi hər kəsi əzib sıradan çıxarmalısan. Gərək işin etik bir qaydaları olsun da. Bu qaydalar, təbii ki, qaydalara əməl olunmur. Yəni, kiməsə daha çox böyük imkanlar yaranır, bizim isə olan imkanlarımız da əlimizdən alınır. Burada uduzan heç kim deyil. Bu, nə mən indi müvəqqəti uduzmaqdır da. Zaman gələr, mənim pozisiyamda, mənim mövqeyimdə olan qalib ola bilər də. Amma uduzan tərəf ümumiyyətlə Azərbaycan cəmiyyətidir də. Yəni, bir nəşriyyatın verə biləcəyi, deyək ki, o mənəvi bir qidanı bunlar indidən qarşısını alırlar da. Əslində özlərinə də ziyan edirlər və eyni zamanda da bizə də ziyan edirlər də. Bu şeyin olması ehtimalı var, amma nə dərəcədə faktı onu da bilmirəm. Yəni, ola bilər ki, yeni yaranan nəşriyyatlar hələ 3 gündür yaranıb, yaxud 3 aydır yaranıb. Yəni, bu 3 nəşriyyatı nə bilim, bəlkə belə bir şey ola bilər. Amma bu da biraz inandırıcı deyil. İstərdim ki, onlar mane olmasın ikisinə. Yəni, dediyim kimi, biraz da kömək etsinlər işləməyə. Bir xeyli vaxtdır, mən bayaq da dedim, bir xeyli vaxtdır ki, Qanun Nəşrlər Evinin başının üstündə bəzi söhbətlər gedir, baskılar olur. Siz bunlarla bağlı harasa müraciət etmişsinizmi və yaxud da ki, bundan sonra özünüzü qorumaqdan ötürü və Nəşriyyat Evini qorumaqdan ötürü harasa müraciət etmək fikriniz varmı? Ümumiyyətlə, biz burada olan bütün məhkəmə instansiyalarını keçmişik vergi yoxlaması ilə bağlı. Biz hal-hazırda Gömrük Komitəsini məhkəməyə vermişik, çünki xaricdə çap elədiyimiz iki kitabı gömrük müsadirə edib saxlayıbdır. Biri Alman yazısıdır, Olga Griznova, biri də başqa bir kitabdır. Deməli, bu kitabların hər ikisi də gömrük saxlayıbdır, yəni ki, normal bir şey deyil. Gömrükün belə bir səlahiyyəti yoxdur kitab müsadirə eləməyə. Yəni, burada qanundan kənar nə var ki? Azərbaycanda senzura yoxdur. Gömrük necə senzura tətbiq edə bilər? Yəni, niyə sən mənim kitablarımı saxlamışsan? Biz indi bunu vermişik məhkəməyə. Qanunun vergilərlə bağlı məsələsini də məhkəmədə vermişik. Yerli instansiyada məhkəmələr bitib, artıq Avropa Məhkəməsində vermişik. Mənə gəlir ki, biz Avropa Məhkəməsində bizə xeyirli bir nəticəyə nail ola biləcəyik. Yəni, qanun rüşvət ödəmir, ödəməyəcək də. Qanun devlət əleyhinə bir iş görmür, görməyəcək də. Qanuna zidd bir hərəkət etmir, etməyəcək də. Biz sadəcə qanun haqlarımızı tələb edirik və bunun arxasında da sona qədər duracaq. Amma kiməsə, ölkə rəhbərliyindən və yaxud da ki, belə deyək, daxili işlər nazirliyi... Biz daha çox hüquq müstəvisində məsələni həll eləmək istəyirik də. Yəni ki, daxili işlər nazirinə də müraciət etmək olar, prokurorluğa da. Amma bu hüquqi nəticə yaratmır axı. Biz hüquqi nəticəyə nail olmaq istəyirik də. Yəni ki, məhkəmə sistemi varsa, bu məhkəmə sistemi bizim vəziyyətimizə aydınlıq gətirməlidir, bir qərar çıxartmalıdır, çəkişməyə çıxartmalıdır və sonra bir qərar, dövlət adından bir qərar da çıxarmalıdır. Yəni, biz ona nail olmaq istəyirik də. Biz xahiş edək məktub yazaq, nə qədər olar məktublarla həll etməyi. Hüquq sistemi var, qanun var, biz onun çərçivəsində münasibətlərimizi normal həllini tələb edirik. Məhkəmə, deyək ki, gömrük saxlayıb, zəhmət olunsa cavab versin ki, niyə saxlayıb? Nə var o kitabın içərisində? Azərbaycan dövləti əleyhinə nə var axı? Bir Alman gənc yazardır, Azərbaycan əsillidir, yazı yazıb, kitab çap edirdi. Bir tərəfdən deyirsiniz Avropa, ikinci bir tərəfdən də Avropalı bir yazarın burada kitabını qadağan edirsiniz. Nə səbəbinə axı? Maraqlıdır. Amma bir nümunə də var. Kim ki, Azərbaycanda hüquq müstəvidə öz məsələlərini həll etmək istəyir, həmin adamlara sonradan cinayətçi qaldırılır və özü cəzalanmaya məruz qalır. Bu təcrübə də var Azərbaycanda və biz bunun acı nəticələrini görmüşük. Bundan ehtiyat etmirsiniz, Şahbaz? Yox, elə cəza var da, bomba tapılır, nə bilim. Bunlar da bir cəza. Bomba aktarılır. Bunlar da bir cəzadır da.
Yəni hesabların bağlıdır, sənədlərin hələ də götürülüb yeri qaytarılmır. Nə bilim. Yəni bu şeylər var. Amma yenə də axı yeganə çıxış yolu odur. Biz başa düşürük hansı bir cəmiyyətdə yaşayırıq. Biz çalışıb necəsə öz hərəkətlərimizlə heç olmasa analogiya yarada bilək, yəni nümunəvi bir şey edə bilək. Bizim yeganə mübarizə müstəvisi hüquq müstəvisidir. Öz haqq. Biz sahibkarıq. Mən bir naşirəm. Mən kitab nəşr edirəm. Və bununla bağlı mənə mane olan bir-bir deyək ki, o maneələri aradan qaldırmağa çalışıram. Yalnız hüquq yolu ilə, başqa bir yol yox axı. Kifayət qədər deyək ki, balanslı və səbirli bir pozisiyadayım. Məni heç nə içimi dağıda bilməz. İstər vergi gəlsin, istər bomba partlasın. Həmişə daxili müvazinətimi qorumağa çalışıram. Və eyni zamanda da yəni görəcəyim işə daha ürəkli davam edirəm. Yəni mənə görə mənim əsas işim maraqlı mətni olan kitablar nəşr etməkdir. Yeri gəlmişək, Qanun Nəşriyyat Evinin çap etdiyi kitablar da belə deyək, son illərdə ən çox əl-əl gəzən kitablardandır və həqiqətən də keyfiyyətinə görə və eyni zamanda mətin keyfiyyətinə görə də ən uğurlu kitablardan hesab olunur. Amma bu baskıların nə üzrə olduğunu biz də sizin kimi anlamırıq, bu Qanun Nəşriyyat Evinin üzərindəki baskılar. Birdən kimsə gəldi, qarşınıza çıxdı və nəhayət ki, bu baskıları mən yaradıram, mən istəmirəm ki, siz olasınız, ümumiyyətlə, yığışın gedin və yaxud da ki, bağlayın. Yoxsa mən bundan sonra da daha bir çox əlimdəki fürsətlərdən istifadə edib əngəllər yaradacağım sizə desə, nə iş görəcəksiniz? Hər bir iş, əməlin bir material dəyəri var. Yəni, hətta insanı da öldürürlər, onun material dəyərini ödəyirlər. Yəni, dünyada elə bir şey yoxdur ki, onun material bir dəyəri olmasın. Əgər mən realist adamım, yəni mən fikirləşirəm ki, əgər kimsə gəlib desə ki, biz qanunu istəyirik və bu qanunu sizdən almaq istəyirik, mən deyərəm ki, və bilsəm ki, təbii ki, bu adamın bu qanunu almaq imkanı var, mən məmuniyyətlə açıq bunu deyirəm, deyirəm ki, götürün yəni. Yəni, mən qanunla daha başqa bir işlə məşğul olaram. Yəni. Hətta mən sizə deyim ki, qanunla bağlı eşidəndə ki, orada bomba var, fikirləşdim ki, adam olmasın içərisində, amma ümumiyyətlə dağılsın ora. Yəni ki, bunun yaratdığı problemlər həddindən artıq üzücü problemlərdir bu qanun nəşriyyatının. Bu görünür, sadəcə azad sahibkarlığın bax, mənzərəsidir qanunun bugünkü halı. Yəni, müstəqil bir qurumun mənzərəsidir. Ona görə belə bir problemlər var. Amma, yəni, əlbəttə ki, qanunu istəyirlərsə, bunu aydın şəkildə, açıq şəkildə də etmək olar. Amma açıq şəkildə axı bu işi görmək istəyən adam yoxdur. Yəni. Mən açıq şəkildə deyirəm, istəyirsiniz qanunu, bu qanun mənim deyək ki, mənim əsəblərimdən daha böyük, dəyərli bir şey deyil. Qanun varsa, başqa bir qanun da ola bilər. Bunu da biz yaratmışıq, yenə də biz nə isə yarada bilərik. Amma hər şey şəffaf olmalıdır, açıq olmalıdır. Da gizlin, ondan xain xislətlə yox, yəni intiqamçılıq hissi ilə yox. Təşəkkür edirəm Şəhbəz bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün, bundan sonra da Qanun Nəşriyyat Evinə eyni zamanda sizə də fəaliyyətinizdə uğurlar arzu edirik və ümid edirik ki, bütün bu söz-söhbətlər artıq geridə qalacaq və siz normal fəaliyyətinizi göstərə biləcəksiniz. Çox sağ olun, sizə də uğur olsun. Qonağımız Qanun Nəşriyyat Evinin direktoru Şəhbəz Xudoğlu idi. Biz son günlər Qanun Nəşriyyat Evinin başının üzərində baş verən bir çox proseslər barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə də salamat qalın.